Ba ham, o da deyirdi, mən də deyirdim. Ba ham yazdıq, hələ type eləyirdik. Ba idə gələ zehnizə filan. Vəqti planınız vardı, bir dənə bərnaməz vardı ki, və əsas bu bərnamə. Plus üçün əmənə yazacaqsınız, da bəqiyyəsi sürəti yuxarı olacaq. Bəli, vaxtı bölmürük nə mənə yazacaq, sürətimiz aşağı olar. Yəni, mənim həmişə pişnahadım budur ki, qəbl əzinki writing-izi yazarsınız, onu tərrah edin. Bəlkə sualat heç verilə biləcək, yazıb, məsələn, what are the advantage and disadvantage of, məsələn, studying online. Səni bir daha xətt çəkin, yazın advantage, disadvantage. Advantage-də online oxumaq, communication azalır. Eləyə bilərik, record edək, sonra bir şeydə baxaq. 2 də advantage yazdım. Disadvantage budur ki, xop, eləyə bilər result edin obesity ola, müşkilatı, heart disease o filan, behmanı çoxalda, nəsə cavanda. İkincidə budur ki, xop, o touch-i ki, biz bir dənə mühit kilasdan alırıq, heç vaxt online kilasından almırıq, o touch azdır. Xop, ikinci mən 2 dənə advantage yapacağım, 2 də disadvantage. Geçirəm, Bismillahirrahmanirrahim. General statementimi yazıram, sualın üzün paraphrase edirəm, yazıram ki, bu hər nə mənə ki, rival olsa, bir seri məzayası var, bir seri müayibə vardır. Bu writing-də məsələn, bu 2 dəqiqə çəkər kullu yazmağı. Xop, indi paragrafı yekdə bülürəm də, gəlirəm, deyirəm ki, advantage hayç eləyə bilərək, məsələn, belə online rəvişlər bəyan edəyək. Biri, budur ki, xop, commuting to and from school and home-u məsələn azaldıbdır. Vəqti bu azaldıbdır, bu xop, təb bais olar ki, xop, fərd riski kəmtər olar, aztər vaxt sərf edər bəray preparation, getmək, gəlmək. Yazdım, dəqiqən duyam bunu yazmışam. Və waste of the time and energy şeydir, kilasın zamanı müfidlərdir, nisbət bir school area. İkinci, furthermore, məsələn, studying online can give the opportunity for both for the teachers and to students to record the session, and if a person couldn't learn some part of the course, he or she can watch it again and again, and even absent students can benefit out of it. So these are main advantages of studying online. On the other hand, baxın, danışa 3-5 dəqiqə çəkməlidir ki, 100% vaxt o zehniyyəti ki, məndə vardı. Kamilən oturursun zehninizdə, bedunu bir yerə baxasınız, formatlar zehninizin qabağındadılar, tez bilafazda tərrahi siyasi. Xop, در مورد نامنگار. نامنگار تقریبا حفظیاتdılar. 5 dənə, 10 dənə, 20 dənə namə hifzləyəcək. Hər nə mənə ki, verilə biləmizə bər əsasən həman aparacaq qabağa. Xop, namə də çox rahatdır da. Gəlirik, yazır ki, mən filan kəsəm və hədəfim bu namənin yazmandan budur. Nə mənədir? Sual soruşub, suallara cavab verin, bağlayın, qutuldu da. O çətin bir şey deyil. Bəli, xop, bedunu təmrin imkan pəzir dəyiri. Və bu tür deyim biləcək ki, buranın çox tərin sudur ki, siz aparacaqsınız namənəqari öyrəşməkdən. Budur ki, varid oldunuz dünyayı hala qərbə olan zindicanlıqları e-mailinəndir. Zindicanlıqları e-mailinəndir. Yəni, asqırır, orada götürür üstadına yazır, ya bir yere yazır ki, mən asqırdım, orada da bir daha yazırlar, bless you. Yəni, dəqiqən ki, xop, biz İtaliyada böyüklərin şoki ki, deyə bilərəm, yaşadıq bu idi. Mən deyərəm, məsələn, ciclərə tay, hala bilmirdik da, yəni də çətin məsələdir. Biz dururduq, geydik, məsələn, idarəyə filana, məsələn, danışqahda geydik, vahidi danışdıq. Və əşliyin, bizim bu kartımızın iradı vardı. Dedik, nəyə gəlmişsiniz bura? Baxaracaq gedək. Elə biləcək gələydiz. Right for us. Right for us yəni mənə. Bilmirik. Bilirsiniz, right for us bilmirik yəni mənə. Dedi ki, yaz ki, nə biləmə. Əcəb, baxı, mən gəlmişəm də, necə yazam sənə?
Bu cürədə. Bir ay, 2 ay ilə biz bu cüsünə sərgərdan idarələr idik. Sonra mən dostuma deyim ki, ağa, bunlar e-mail istəyirlər bizdən. Şayad bu səbt olur bir yerdə, bu e-maillər. Bunlara bir dənə pərvəndədir, hər nə mənadır. Şimdi biz başladıq e-mail verməyə. E-mail verdikcə, məsələn, lüləmiz patlayıbdı. Yarım saatdan sonra lülə keçəl dura təmir elədi. Əcəb, şurada bir şey ola bilər. Şəkildə lülə keş axtaraq bir saat. Yalvaraq, filan edək, gələ, minnətlə, nə qədər Allah çıxacaq. Öyrəşdik. Və xop, təqribən bu öyrəşəndən sonra bizim zindicanlığımız rahat, su kimi axırdı. Xop, indi siz o mərhələdəsiz əyləşmisiniz və vaqəən biz deyirlər write for us, yazasınız bilələrinə. Xop, necə yazın? Sizin bilirsiniz də, niqayəşi sizin şəxsiyyətinizi göstərir. Dünyanın hər yerində bu cürsüdə. Tipi lüğətlər ki, istifadə edirsiniz, sizin səthi elminizi, fərhənginizi göstərir. Hər yerdə bu cürsüdə. Sizə diqqət eləsin, biz öz dilimizdə danışırıq. Şayad bir nəfər sizlə gəlib 5 dəqiqə danışar, sizin gözünüzdən düşər kamilən. Xop, neynədir bu fərdi siz nə tanıyırsınız, nə bilməm. Fərdi az tərifi kəlami ki, istifadə edir. Siz bilirsiniz ki, bu içəridə nə mənə nəsb olubdur. Xop, indi sizin nəsbiyyatı çox yaxşıdır. Bəli, siz ingilisdə o qüdrətiniz yoxdur, onu göstərəsiniz. Xop, özünüz təqsir özünüzdədir. Özünüz yetirəsiniz bir səthə ki, sizin tipi namə yazmağınız təbii mərhələyə ki, tərəf oxuyanda kamilən. Bizim uşaqların biri götürüb Lənsə-namə yazmışdı. Lənsə də kimdir? Özü məndən zəban oxuyur. Ha, çox əcəbdir bu işi ki, görüb də. Lənsə də kimdir? Lənsə də Price Action Card'dır. Ərzi Digitalın Price Action'da kitab yazıbdı. Nəfəri Yekodoy təhlili dünyada. Götürüb Lənsə bir dənə bir şey yazıb. O da yazıbdı ki, I'm not interested. Özdə balaca adın yazıb. Yerzat yox. Hələ məsələn yazıb Riza, I'm not interested, do not write again. Lens. Buyurub gəlib. Xop, bu fərdi də xoşhal idi ki, mən məsələn Lensdən danışdım və Lens mənə cavab verdi. Deyim, o cavab verdi, yaman deyibdi. Olsun, beləxərə mən eləyə bildim Lensdən danışım. Hala bunun təfəkkürü bu cüsüdür, ha. یا موفق bir fərdidir. خود bu camiə İranda az nəzər təhsili, xanavadəci, şoğlu, çox müvəffəq bir fərdidir. Tamamilə cəmbələrdə mən deyərəm bu rüşd edibdir. Bəli, xo, vaxt sən qüdrəti İngilisi mühəddidə dəyiri, gecəsən xərab olacaqsan da. Matematikən ya heç də. Araya bu axı zəbanın qüdrəti azdır. Bilirsiniz, xop, mən tanıyanda İngilisi az çox var idi və xop işləyirik. Ötəmişli budur ki, kitab açmağa hövsələlər yoxdur. Bunlar iki dostu, ikisini də mən deyirəm belələrinə. Zərci çəkirəm, siz bilmirsiniz. Neyniyirəm, yəni nə mənələr zehnindən keçirir, bunlar mən dərs verəndə. Biri ilə ki, xiyavanda dolana İngilisi öyrədərəm bilərsən. Sən halı yoxdur ki, ləsində də oturmağa. Gələr mən götürər, çöp fırlanarıq, danışarıq, bəsət düşdə işi ki, görürəm bilərsinə, fırlanar gəlirik. Naxud ağahında işləyirəm də kamilən. O birisi də ki, fəqət kiləsə gələr. Kitab açdı yoxdur, ustad deyəm, əslən. Hüsələ olmaz kitab açam. Fəqət nəzü deyirsən, o cüsü mən eləyim, mən inciliyi öyrəşim. Deyəm, öyrəşəcəksən də, tələsmə də, bəs, öyrəşəcəksən. Hala, istəyəm vəzinizə müvəffəqiyyət deyəm ki, bəzinizə şoğlu, bir dənə vaqiən böyük təşkilatdır bir fərdidir. Vəzinizə xanvadəki müvəffəq bir fərdidir. Məndən 2 yaş çəkdi, 2 də oğlu var, 13-14 yaşındadırlar, xanvadətən müvəffəqdirlər. Əzinizə təhsili, xop, 2000-ci fövqü lisansını oxuyur. Əzinizə İngilisi, xop, mənim yanıma gələndə İngilisi başarmırdı, indi Çinlə ticarət edir özü, müstəqim. Niyazı yoxdur, məsələn, mənə də niyazı yoxdur. Xop, qüdrəti namə niqarı yoxdur da, işləmiyibdir ki, gedə, məsələn, o qəvlıqda, məsələn, namə yazır. Müvəffəq bir, mənim nəzər əzinizə vərzişi, xop, vərzişinə yetişir, zindicanlarına yetişir, xanvadəsinin işinə yetişir. Mən çox müvəffəq adam tanıyarım, bilərsin, çox. Və xop, səmimi də dostluq indi bax. Bəli, xop, namə yazmışdı, xərab olmuşdu da. Özü qəbul eləmirdi.
Özü deyil də mən söyürəm, o mənə yaman yazar, əli cavab verə bilərəm. Təfəkkürü ticari vardı, kamilən biləsində. Məndə də təfəkkürü akademik vardı, məsələn, bir fərdi eləyə bilər, cürəti var. Buna məsələn bir hörmətlik eləyə. Bizim də təfəkkürümüz bu cürsüdür. Mesela onlar tacir bu cürsə baxar ki, belə bu yetişə bu hədəfinə, həmin ittifaq düşsün biləsində, mühim deyil. Bu yetişsin buna. Biz bəli məhsullarımıza mühimdir, bu mühimdir deyil. Ya indi onlar iştibahdadırlar, ya biz iştibahdayıq, mən bilmirəm. Hala və hər hal. Necərəm qalmayın writingizdə? Səhifə 572 multiple choice reading. Açın bir zəhmət. Reading işlədik. Arada yazmışam reading. Next session multiple choice. Bilmirəm tədrisini eləmişik bunun ya geriq test vuraq. O üstad fikrim seçənbəyə daha. Biz reading seçənbə biz reading işlədik. Writing işləyəcək. Writing və speaking. Bilmirəm, şayad mən iştibah eləmişəm. Hə, mən yazmışam. Speaking IELTS up to page 16 sualı dəhəcən çəkiləmişik. Reading next session multiple choice. Şayad next sessionimiz seçənbədir, bilmirəm. Yekşənbə günü də writing 45 dəqiqə writing çək olubdu. Speaking IELTS up to page 13 question siyəcən işləmişdik. یکشنبه رایتینگ خواهد شد. ریدینگ و لغت ها بررسی می شوند. آره. خب پس رایتینگ یaz بشو. یکشنبه لحظه رایتینگ yaz بشو. سه شنبه لحظه şey yaz ریدینگ yaz بشو. رایتینگ işler lazım. Kompleks sentenceləri mən nəzir edeyim ki, məsələn, çox təmrin edeyim, bedun xəta olsun. Yəni, gedirəm, məsələn, istəyirəm kompleks sentence yazam, qrameri xətaya üz gəlirəm. Ya, məsələn, çox çəkir bir gramer, məsələn, kompleks sentence istəyirəm, çox gedəm qabağa. Xop, istərsiniz kompleks sentence rahat yazasınız, gəlin adjective clause təmrin ediyor. Ya embedded sentencelər deyərik da. Ay Chomsky ki, böyütən zəbanşünası qərnimizdir. Bu əslə pey aparıbdır ki, ingiliscədə cümlələrin axırı yoxdur. Bir nəhayət bizim sentence cümləmiz vardı. Yəni siz hangi esməçiyyəti, o esmini özünü deyə bilərsiniz, tərifləyəsiniz. Və daxilə həman o cümlə ki, bir də ayrı esm var, onun özünü deyə bilərsiniz, tərifləyəsiniz. Və onun üçün də həmanki esmi deyə bilərsiniz, tərifləyəsiniz. Pəs əgər bir daha layihəmiz vardı ki, üstündə Yaşar var. Deyək, Yaşar o kəsdir ki, məsələn, babasının adı, məsələn, X-dir, X-in uşağıdır. Xob, X o kəsdir ki, məsələn, filan kəsin uşağıdır. O filan kəs, məsələn, bir daha bir işdeydi ki, filan. Bu iş bir daha bir şeydir ki, görürsünüz, hey embed olur və taza cümlələr çıxır içindən. Mən bir dənə biləcək o writingimdən görsədim, şayad köməklik edə biləcək. Embedded istirahçılarınızı təmin edəcəksiniz. Oturun özünüz fikirləşin, deyin ki, xob, mən indi sample'i ki, dünən yazdıq, sample advantage, disadvantage, 2 paragrafın oxuyun biləcək, həman o online teaching idi. Nowadays, due to numerous advantages seen in technological development, educational atmospheres are infected by different aspects of technology, especially with the use of computers and the internet. Bir daha cümlə yazmışam, bu kompleks structure'da. Due to numerous advances which are seen, cümlə burada which are seen də mən sin eləmişəm. In the technological development, xob. Bu bir də cümlədir ki, gəlibdir hara, gəlibdir kulli cümləmin əvvəlinə koma istəyibdir. Elə biləm, educational atmospheres are infected by different aspects of technology. Bu mənim əsl cümləmdir. Xob, educational atmospheres are infected by different aspects of technology. Xob, indi nəzür, especially with the use of computers and internet, due to numerous advances seen in technology. İki demək ayrı cümlələrlə mən buna bir dənə bağlı pər vermişəm də. The results can be seen in the tendencies people have to get the benefit of online teaching.
Tamam budur. As it is vivid, every trend will bring some benefits and drawbacks with itself. This essay is determined to have an insight view into these advantages and disadvantages. خب burada soruşmuşuq buraya hemen dema nəxşəsini çəkirik. Bu seçnəmizdə yazırıq. Less time and energy is wasted for commuting to and from school and studying. Classes are recorded for people who were absent or people who did not learn in short form. Advantage bu nəxşəmdir. İndi burada aşağıda istəyirəm kompleks structurelar görəsiniz. Çox işlətmişəm. One of the most prominent issues of online teaching gets bolded in the matter of the amount of time which is saved both for commuting to and from school or university and for studying. Bir dənə both and structure-dan istifadə eləmişik. The most prominent issue of online teaching gets bolded is the matter of amount of time which is saved. İndi tozih vermişəm. When learners do not have to spend some time for preparation for school or university, adverb clause-da gedib əvvələ. Going and coming, which are both time and energy consumers. Consumers gələtdir da. Consuming. هدل يا هدل consuming. This means they can potentially save lots of time which is wasted for no reason as a prerequisite of being in an educational atmosphere. خب من bu cümləmə baxınca hardan başlayıb? Məndən başlayıb. Ta gəlibdi burası. Hold edirəm birazdan. Xop bu cümlə kompleks structure'dır da, yəni bir də sadə cümlə deyil. Yəni məsələn uşaqlarında writing-lərini açaram, cümlə burada başlayıbdı, burada qutulubdu. Yəni bu nə cümləsidir yazmışam, biraz uzat da bu nə? Siz kompleksiz, yəni bu uzun cümləz ola. Bax, when learners do not have to spend some time for preparation for school or university, going and coming, which are both time and energy consuming. This means they can potentially save lots of time. Bu izafə tozihdir, görürsünüz. Going filan. This means they can potentially save lots of time, which is wasted for no reason as a prerequisite of being in an educational atmosphere. Uzun cümlədir. Bu cür cümlələr gərək təmin edəsiniz ya da. For example, when I was a student, I had to get ready before leaving home, which took for about half an hour. Later, I had to use public transport to go to university, which was both old and slow, and most of the time very crowded. Example numbers. This took another hour to go to be added to my preparation time. Online methodology of teaching could eliminate this inconvenience. Convenience gələt yazmış. Inconvenience. Gələt də convenience yazacaqdı. Xop, niyə vermir inconvenient? Convenience. Convenience. This inconvenience of commuting. Another positive side of online method is that through this method, students and teachers can record the educational session, which can be used later by those students who could not get the topic completely or those who were absent for any reasons. Alın baxın bu cümləyə. Educational sessions, which can be used later by students who could not get the topic completely or those who
Where absent. Çünki istər cümlə bir-birinin içindədir. Bunu da təmrin edeyim bax. Yəni çünki bu kompleks sentencelərdə çox iştibah həm qrameri, həm də məsələn necə deyim. Yazın istəyək də. Aha. Yazın, siz təlaşınızı eləyin. Yazın, sən qələt yazın. Burada xob istək eləyəcək də. Yazmışam 2000-ci paragrafını da özünüz yazmışıq da. Xob. Siz nə qədər qüdrətiniz çox olsa ki, istifadə edəsiniz, kompleks structure nömrəsi çoxlar olacaq da. O şeydə o qisməti ki chartı vardı. Əgər məsələn yuxarı nömrəyə fəqət 7-dən üstəyə kompleks sentence istəyir yəni. Bəli, gərək kompleksiz ol. Gərək kompleksiz ol. Məsələn, öz writing-lə, style-la müqayisə eləyəndə hiss elərsiniz ki, bu neçəlikdir. Xob, biz sizin fikrim writing-lə... Aha, bura qalırlar. Mənə WhatsApp-dan yollabısınız bu seridə. Yox, bunlar qəbulsaydı, bir şeydə 10 dənə yazın. Hayır, yox, qəbulləşirdilər. Ələn, hardan yollabısınız tazaları? Skype-dən yolladım, taza yolladım. Skype-dən. Oxuyun buranı. Mövzuz nə mənədən? Mövzu. However, you think it needs some improvements. Write a letter to the college magazine. In your writing, explain what you like about the cafeteria, what is wrong with it, suggest how it could be improved. Məhəbbət edin. Dear sir or madam, kama gərək qoyası qoy. Mən bu səhvəmi vəsl edilmiş yazmışam. Götürmüşdüm laptopuma ki, biləsə gecə qalsam. Mən biləsə telefonuma cavab verim. Çox məzət istəyirəm. Bəxş. Bir saniyə. Mən məzət istəyirəm. Uşaqlar bilirlər, mən dəliyəm. Zəhv veriblər ki, bir dənə 0 CLO vardı, istəyirsə. Deyəm, qiymət dedi 300 milyon. Deyəm, bir daha 300 milyon. 0 edə. 0 edə. Deyəm ki, şey edə. Deyəm, bir daha vam cürə biləmə, götürdə biləmə, nə olacaqdır? Mən bu cür dəliyəm, ax. Dear sir or madam, I'm writing in connection with our cafeteria. There are several... Qanı da cümlə gedək qabağa. Mən söyləmirəm, I'm writing in connection with yazam. Əslən, bu cümləni söyləmirəm, I'm writing in connection with. Uşaqların biri də bu cür yazırdı. Şayət bir yerdən irtibat məsələn danışqahın
kafeteriyasına göre danışırız. Etibar. I'm writing. Daşın bura bir daha cümlə deyim, biləcə onu hifz edən. Xoş, qon oxuyaq keçsin. There are bu harfinə. There are several pros and cons related to our cafeteria. The cafeteria's staff is very polite and Skillful. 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 Vəqti bizim insan varımızdır, məsələn, Ali's car, apostrofi veririk. Əgər deyəsə car's door, qələt deyil, vəli uncommon-dır, işlətməzlər. Deyirlər the door of the car. الان burada cafeteria, mən yazarım the staff of the cafeteria. Behtərdir. Are, staff ismi cəmdir da. Very polite and skillful. And there is no doubt that sometimes we go there because of them. Aferin. But the table and chairs are in chairs and the interior of the building are very old. Söymürəm. Buradan qət ediyək, bura yazaq. Söylürəm də ayrı paragraf yazaq biləsinə. The obsolescence of the building reduces the attractiveness of the cafeteria. And-dən qabaq kim sizə deyib semikolon qoyasınız? And this makes the graduation ceremony of the students not show a good face of our university. And this makes the graduation ceremony of the students not show a good face to our university. Danışqahdan yaxşı bir şey vermir. Yəni nümayəncəli bir danışqah. Nə, istəyirsiniz deyəsiniz, danışdılar vaxtı fəraqı təhsil olub, bir daha cəhşini tuturlar, bu yaxşı bir dənə zahir görsətmir. Zahir ki, yəni də məsələn o işi çıxar məsələn bir şey deyə, şahidlər gedəndə məsələn şahid dostlarını da çağırırlar məsələn, bunu da görsətmir. Bu cümləniz iradədə o cürə deməyəz. Salam. Məsələn yazaq ki, which results in a mess while, for example, celebrating graduation. Celebrations of graduated students, which results in a mess while, for example, graduation celebration of the graduated students, ya fəqət the students, graduated students lazımdır, bu behter olar da. While there are plenty of ways to improve the cafeteria situation, the situation of the cafeteria. I would like to hold an interior design competition between architects and civil engineering. Bu çi şoğul yazdınız. Engineers yazında. Civil engineers or civil engineering students. Okay. Okay. And award a prize for the best design.
It would make our college unique because of the special design of the college by the college students themselves. I am sure if we renovate, ha, nədir? Nədir? Qarı körpüsünə oxşayır. Renovating building, it will be more appealing to students. As a result, cafeteria would be more profitable place. Yours faithfully, xoş. Mən də həddi şiş görürəm writing-izi. Yəni bundan çoxa potansiyelimiz var. Bundan çox gözəl tərəz. Biz yerə sadədir, zamanız bəzi yerlərdə qəhvədir writing-iz. Zehninizdə hər nə mənə vardı, hayla bu türküsünü onun ingilisini yazsınız. Mən tərcümə görürəm ta ingilisə. Getirə bilirəm. Elə bir tərcümə yazmışsınız, ingilisi yazmamışsınız. Bəli, xop, ərزişməndidir, şüz qəşəng idi. I liked it. Xop, biz böyle olmaz bu görəsən. Oldu elə. Yek. Do. Məndə çox da ehsası zəifiniz vardı özün. Bir qramerdə çox ehsas edirəm, çox zəifim vardı. Çox qrameri ehsas edirəm, yəni eləyəmirəm, deyirəm. Bir də ki, sağtarı cümlə ağırın ki, yolun dediniz, indi məsələn ehsas edirəm, yavaş-yavaş onda düşə bildim, deyirəm. Yəni o collocation, məsələn, cümlədən çıxardıb yazmaqla ehsas edirəm, o həll eləmək olar. Mətnlərə diqqətlə baxıb və sözü tapmaq, məsələn, cümləni öz cümləm eləməklə o həll eləmək. Bəli, qramerdə ustad, ehsas edirəm, çox qramer müşkülüm var. Xop, bir daha pişnahad verim, qəbul rədd edeyim mən pişnahadımı. Biz təqribən 5 cələsəyi bədimizə. Fəqət qramer deyim biləcə. 5 cələsə. Ya qəbul edin, ya rədd edin. Baxın, qrameri kulləndiyim qutusun, biləcə. Burada da ki, xop, tədris olunubda faillər hamısı hazırdılar. Yollayayım bir dənə biləcə cozvəyə qrameriz olsun, hətta əgər. İşlədikcə writing-ləzdə, reading-ləzdə biz bərrəsi edirik. Deyək ki, xop, burada bu qramerdir. Çünki mən hamısı zehnimdədir də. Mən qrameri bir yerə baxıb dəst vermərəm, hifzəm. O cüzvədə ki, indi burada var, hamısını özüm yazıb, type eləmişəm, dəst verə-verə, yəni şey dəyərlər. İstəyən bir yerdən götürmüşük. Baxın, burada bizim adam bir dənə gramer puşəmiz vardı. Gramer. Xoş. Hamısını özüm yazmışam. Bu fəqət o kitabınızdır ki, qərardır bundan oxuyasınız. Məsələn, əndən deyim, PDF cürləmişik ya PowerPoint-la deyilir. Bir daha da qoyma yollayayım sizə oxuyayım onu vaxt eləyəndə academic words-ı da. Buna print alın, notunu oxuyun olar. Xoş, adjektivlərdirlər, adjective order-dir, bilmirəm, adverbial clause-dir, adverbs of frequency-dir. Baxın, bu çox dərlər, hamısı məsələn bir şey yazmışam, sonra bilməmişəm, bir şey də götürüb yazmışam, elə o save eləmişəm. 2 daha PDF var bunları, copy-dir. Mənədir mənim müşkülüm. Elə bir ki, mən ustad Heravi ilə getdik əvvəldə oxuyaq. Bizi bedun təyin sətir elə, bizim sətimiz dərvaqə 0 idi, basic idi. Bizə götürdü IELTS-ə sətməm elədi. Mütəəssifانə mənim böyüklərim iştiban fikrim İngilis oxumaqda oldu. Ki bedun təyin sət biz getdik pre-IELTS və IELTS oxuduq. Yəni ondan sonra mən ehsas edirəm ki, yəni dərhal ki, məsələn mən advanced qramerlər öyrəşirdim. Məsələn basic qramerlər qalmışdı. Yəni ondan sonra axırlarda bildim ki, mən məsələn deyirəm. Məsələn basic, məsələn
he wants, məsələn, o S-də hələ mən onun müşkülüm vardı. Götürürəm, məsələn, mən conditional-la oxuyuram, mən passive voice-la oxuyuruq. Məsələn, mən S-də hələ mordim vardı. Dedim, he wants niyə, she wants niyə, it wants niyə? Məsələn, məsələn, want. Ona görə elə bir ki, məsələn, qramer hayç, məsələn, əvvəliyyədir, məsələn, D ilə E, məsələn, article-la qəşə dəqiqən öyrəşməmiş, biz getmişik advanced-lər öyrəşmişik. Sonra indi, məsələn, birdən gəlirik, deyirik, istirik IELTS oxuyaq, ustad, məsələn, hangi ustad, məsələn, bir rast şey biləm. Axı, sən sətin advanced-dır, gəlsən birdən, məsələn, article-da müşkül edirsən. Və deyəmirəm ki, mənim müşkülüm oradadır ki, mən birdən, elə birdən götürüb atıbla üstə, İndi qeyd edirəm, adam pek olduğu mühəndis o, qeyd başda deyəmir ki, mən o qisməti görməm, bilmirəm. Məsələn, deyəndə otur orada. Rahatlam nədir? Elə bir dənə caddəz var, asfalt olubdur, çala-çuxurlar qalıbdır. Bu çala-çuxurlar o zaman da ola bilər ki, baxın, mən qramer bəhsində bir şey açdım. New folder, indi mən açmışdıq qrameri. Məsələn, mən pəsə qramerdə mən çiçikdən şeydən yazmışam, evodə. Niyə bunu yazmışam? Çünki şahidim gəlibdir, və qolu siz, məsələn, IELTS-də görmüşəm, eynən deyin işlətməni başarmıram. Dəst vermişəm. Hətta dəst vermişəm, gəlib bunu mən save eləmişəm burada. Qoymuşam ki, gələn şey dəst verəndə də otobüs edib bunları tayp eləməyəm. Tez-tez deyəm geçsin. Xoş. Hamması zehnimdir. Bazen sizin zehninizce bunlar hamması olalar. Rizdən böyle. Xoş. Mən hiss edirəm zamanlarda çox müşkülüz yoxdur və xoş, bu table bilməm vermişəm, biləcək verməmişəm. Yəni bu table sizin zehninizdə ola zamanlar. Ki zamanı halı sadə nə vaxt istifadə olunur, gözəşdə nə vaxt istifadə olunur, future nə vaxt istifadə olunur. Və kulli zamanlardılar da bunlar. Hamısı burada, mən bir də cədvəl tərrahi eləmişim, qoymuşam burada qalıbdır. Xoş, cədvəli öyrəşdik. Gəldik, məsələn, o birisi cədvəl, məsələn, used to, sadədir. Bir də laf çıxara bir şey deyim biləcək ki, xoş, şayad zehninizə gəlməyək, və xoş, buna mən folder cürləmişəm, baxın. Təfavütü beyni can və cannot. Baxın. Baxın. Bir dana slide-də. Cannot versus cannot. Xoş, işgallar var. Folder cürləmişəm bir daha biləsinə də. Hala bu PowerPoint-dur, bu da bu cürsüdür. Cannot və cannot nə fərqlər vardı? Xoş, çox uşaqlar böyle. Doktora da anışçıdır, cəb oturub kilasımda bilmirəm. Doktora zəbandır, ha. I cannot swim, yəni I'm not able to swim, eləyənmərəm. I can not explain, میتونم توضیح ندم. یعنی این حق رو دارم که توضیح ندم. You can not take your ID, میتونید نیارید. یعنی icazəz var ki, bu iş görməyəz. Xoş, çox sadədir. Elə sizdə bunlar işgalınız vardı, 100%. Olur ya, yəni elə bir məsələn xırda cüz'iyyatından görürəm, məsələn bir də o iştibah qramerlər əl-ələ verir, görürsən bir dənə hey or qələmçi yeyir. Mən də istəsəydim o da ehtimalı var. IELTS examiner görür elə hey mən bu tür xətaları qrameriyə çiçi. Birdən baxır görür kolla səhvə ilə qərəldi elə. Yəni hər yerdə qələm xurdu imla məsələn şey var. Ehsas edir ki, bir də zəif bir şagirdin tərəfdir. Baxın, bir daha bir şey görsədim də. Mən sizin dərdinizi kamil bilirəm. Deyirlər, döhtər getdin, döhtər əvvəlcə təşxis verərsən, müşkülün nə mənədir, sonra gələ dava yazar. Mən bilirəm dəqiqən istəyirsiniz nə mənə deyəsiniz. Kamilən alıram. O cür nigeran olmayın ki, eyvay, mənim qramerimizə. Qramerdə cüzvi az məvaid nömrədir. Yəni kamilən dairə. Xoş, siz əlan bu writing-i oxuyun. Bu writing ucadan oxuyun, istəyəm, baham oxuyaq, görək bu writing nə cürdür vəziyyəti. First of all, number of vehicles oxuyun. Is an increase day after the day, which means every day the world gets more drivers than before. If we admit that a lot of people prefer to use
public transport, we do not have any doubts that many people use the vehicles because of advantages of driving. خب جۆرەر بۆ جۆرە بیسەی دەمە نۆخیرم نمرە verim bu paragrafa. Bu paragrafa bakın. Yazıp the advantage of driveless vehicles. Mevzu budur. The advantage of driveless vehicles. Yazıp ha, nevisende yazıptı bunu imtihan veren. First of all, number of vehicles is increased day after day, which means every day the world gets more drivers than before. If we admit that a lot of people prefer to use public transport, we do not have any doubts that many people use the vehicles because of the advantage of driving. Neçə verəsi bu paragraf? Ben Allah bilmem 3 saat. 3 verəsi. 3 verəsi. Writing yazmayıbdır, İngilisi yazmayıbdır can. Yazmayıb ki. Və ondan çox. Və ondan. Hələ baxın examiner'ın kommentinə yazıb most of the ideas in this response are not relevant to the question. It mainly talks about the need people have to go from place to place and how. Xoş, baxın ideanın üstündə cavab verə bilərsən. However, there is a position expressed in the final paragraph too. Xoş, there is some attempt to organize the ideas. And there are some basic cohesive devices first of all, finally. But müsbət görür ha, biz taqqılı ilə vurduq əzadan. But there is inaccuracy and general lack of coherence. There is no clear progression. There is a high density of error in use of vocabulary in terms of spelling and word choice. Şurada yazıb. Sentence structures are very limited. Also, there are some attempts at subordinate clauses. Baxın, subordinate clauses deyə yazıb because. Biz subordinate, conjunctive adverb, nəçi varım, mən göstərmişəm biləcək. Xoş, 4 veriblər biləsinə. Xoş. Bunu oxuyaq. Plastic bottles are one of the most materials used in the world, and recycling is really important subject to try to minimize the waste. Around the streets, in front of houses and restaurants, is possible to see some bins to collect organic and recycled waste. The yellow in is the correct one to trash recycled things, such as plastic bottles. After trashed, a truck collects at least once a week and leave in a specific söz. Elə 5 yarımlıqdır da, mən 5 verirəm buna. Bu da 5 yarım verir. Writing, grammar məsələsi də alır gözü cümlələr baş göt vururlar ba türksə. Dostum. Yo yazsın. Xab, ələn 7 veriblər buna. Baxın görün təfavütü 7 ba 5 4 nə mənədir? Today comma lazımdır. High levels of sugar are contained in many sources of food, especially in manufactured food. And of course, eating so much sugar is not good for our health. One's health behtərdir. Yəni nömrəyi 7 bu da çoxalda bilər. Bu ne? Burada kaması, bunlar 7 aparırlar üstə. Semicolon qoyub, colon qoyubdur burada lazım dəyəri. It can cause just a simple KV. For example, but also worse problems. Xoş, biz də bu introduction'da for example yazmarıq. Əslində bu writing-i 100%-dən görəcəz çox qəvi writing-dir ki, 7 verə bilərsən. Bəli, xoş, biz introduction'da for example nə giririk? But also worse problems like the increasing level of sugar in blood. Some people suggest that sugary products should be more expensive so people would buy less of them. Bizim introduction'ımızın formatı bundan çox qəvitədir. According to me, dünyanın heç yerində yazmazlar according to me. According to me ana mənə. I think that qələtdir.
This solution is not the best one, as sugary products include some type. Mən heç oxumuram. Mən examiner olsam məcbur olam oxuyam. Bu formatla biz heç vaxt yazma. Bu indi 100% o sualdır ki, qəbulən işləmişik ki, aya bu gərək qiyməti çoxala ya filan sugary product nə ola? Biz gələcək əvvəlin yazacaq ki, sugary product-ın məaibi budur. Solution'un da gərək burada yazacaq. Yəni yazıb what is the problem and what is the problem burada gedə, solution burada gedə. Yazıb good response to the question. It does not agree with the statement and presents a different solution to the problem. There are 4 paragraphs made up of an introduction, conclusion, and 2 further paragraphs explaining why the candidate disagrees with the statement and then gives an alternative solution. Ideas are logically organized with a range of linking devices, yet as well, I think as well that as a consequence, but there are some errors, these also. There are 386 words in the response, well over the extended 250 words. In this case, the increased word count results in a good range of vocabulary with some flexibility and collocations, informing people about what they eat, aware of what they eat, despite some remaining errors, KV, cavity labels, اشتباه yazıbda. The response uses a variety of structures, sualı, despite some errors by these conferences, at these conferences yazıydı. Less problems, fewer problems yazıydı. خب حالا اشکالات da var ولی خب نسبت به اشکال فرمت قوده فرمت وقت قوده جبی خانم رو verdi اصلا bu format ki mən sizə öyrətmişəm bu format ziri 6 dəyəri formatı siz qələt də yazsız 6-dan aşağı almayacaqsınız müqayisə edin də writing-i 7-dən according to me I think that this solution is not the best which solution is not the best one ha Pəs behterdir sualımızın o formatı ki mən mərif eləmişəm bizə formatla gedəsiz görün onda bir kaş sizin üçün gəlib salala bura təhlil eləyə də görəsiz ki nə qədər qüdrətmənd writing-iz vardı. Writing-dən qorxmayın. I am the man of writing in Iran. Vaqəən iddiam vardı writing-də İranda. Vaqəən iddiam vardı. İlləti də budur ki görürəm də. Görürəm ki yoxdur. Və bu formati ki, əlan sizə dəst verirəm, mən özüm əvvəl writing-ə gedəndə başarmırdım. İmtahan vermişəm, başarmırdım. Ha, böyük sözdür bu. Sonra tapmışam, kəşf eləmişəm. İndi mənim kimi də ondan seçiliyik görəm. Xab, sizin writing-ə qom mövzuda baxım əvvəl. Yazma. Üstədir, o biz. They are essential for the existence of the human race as they provide the oxygen that we need to survive. Yet daily all around the globe, large areas of waste woodland are being destroyed. Many people feel that they as individuals can do nothing and that only government and large companies can halt the destruction. How far do you agree or disagree with this? To what extent is it down? Nowadays, by growing population and demanding for woods, əvvəl yazmamışdım, sonra isə elədim ki, gərək burada yazan wood consuming are rising. Consumption, wood consumption. Ola bilər, doğru, bəli. Wood consumption or consuming olur. The need for the wood is increasing. Ya woods consuming ya consumption ikisi düzdür. Consumption yazsızca is yazarsınız da. Are yazmayasınız. By growing population and demanding for woods are nowadays by growing population and demanding for woods the needs for wood
Consumption of wood is rising. خب While some demographics of society blame governments and cloud companies, others believe that individuals can do more and they have their own obligation to diminish or eradicate this problem. آفرین. I agree olacaqdır. Çünki disagree-ki yazmışdım əvvəldə, sonra mütəvəccüh oldum ki, mən agree formatını gedirəm. Tez disagree yazdım. Ola bilir tez disagree agree elədim. With this viewpoint, in as much as governments and big companies may have more power than individuals. I agree with this viewpoint in as much as governments and big companies may have more power than individuals. خب sual soruşuram birazdan. Cavab verin. Bir dənə qotbumuz buradadır. Bir daha qotbumuz buradadır. Bura completely agree'dir. Bura completely disagree'dir. May have. Nəysə ondan işim yox. Sualıma cavab verin. Fəqət sualıma cavab verin. Görə xardasınız. Buranın, bura slightly. Buranın da bura moderately. Xop, bu tərəf olsa agree, bu tərəf olsa disagree. Ələn siz burada, əgər bura 0 ola, bura ola məsələn 10, bura ola 40, bura ola 60, bura ola 80 və bura ola 100, siz hardasınız bu agree'də? Hətta siz deyirsiniz I agree. I agree'nin harasındasınız? I agree 100%. 100% yazarsınız ki I completely agree. Nə bilim, bəyə siz slightly agreesiz, bəyə moderately agreesiz. Hətta sual sizə deyibdir ki how far? Yəni to what extent? Mənzuru budur ki, burada bu cədvəlin üstündə hara düşürsən? Yazmalısınız. Bu nömrəzi təhdid təsir qərar verər, azaldar. I completely agree with the viewpoint. Gərək hətmən vaxtı to what extent sualınız vardı. To what extent o zaman yuxarı nömrə gətirəcəksiniz. Bu extentinizi göstərəsiniz ki, burada hardasınız. Ondan sonra deyəsiniz, niyə buradasınız, niyə buradasınız. Biz dedik, bura həsf edin, buradan yazmayın. Ya 0 olun, ya 100 olun ki, rahat yazın. Yadınızda. خب وقتی دیگه تو what extent پس gəlin واژه‌های completely, absolutely, strongly, entirely mən çox da bəyənirəm. Entirely, it is məsələn, it is an imperative, imperative for the government to filan eləsin. Yəni 100% budur nəzərəm. Pəs dərsən burada müşəxəs edəcəksiniz. Neçə? Dərsən. Ya 0, ya 100. İndi 0 completely disagree, 100 completely agree. Hətmən bunu yazın. Introduction'ı çox qəvidir. در حد 7.5 introduction'ız. Bir cüz bu moridiniz. خب, there is an opinion that as much as government or okay. Şart koy. There is an opinion that governments and big companies have upper hand and everything about environment should be done by people who they have executive position or positions. Oxuyun qeydaq istəyirlər. Mən təşxis verim nə mən? Governments can pressure on companies or even individuals to reduce amount of wood products. For example, by
changing wooden home appearance from wood to recycled materials from wood at a lower cost could be tempting, and more taxes should be taken or levied on raw wood by governments. As a result, consumption of raw wood can be expensive at the same time. Access to these materials will be very difficult. There is another. Ustad, there is an option that governments and big companies have upper hand, and everything about environment should be done by people who they have executive position. خب bunun qrameri vardı cəhət hədis edən biləcək. خب baxın. Everything about the environment should be done by people. Bəzi bu who yoxdur. Burada people həmancı people'lar ya they have executive position. Düzdür. Bu people əgər A olsa burada bu A primdir da. Zamirin yazmışsınız. İndi sizcə bunu həsf edərsiniz. Çünki faildə yenə who yazarsınız. Who aparasınız vəsətə. Ola people who have executive position. Bir şeydə təkrar edirəm burada. Mən deyirəm ki I bought a car. The car is new brand. خب الان من istəyirəm bu cümləm üçün racibə bu kardır. İstəyirəm bunu yapışdıram bu cümləmə. Deyəm həmanki maşın modelində. Əgər A olsa, bu təzəşdən dekar burada A primdə təkrar olub da. Mən bəyənci bu təkrarın qabağını alam, bunu həsf elərəm. Çünki faildir və qeyri-insandır, which yazaram. Bu cümlənin hamısını gətirirəm, qoyuram bu ekardan sonra. Şayad bu əvvəldə ola ha. Olar I bought. Deyə təbdil olar üçün təvsif elədim. The car which خب bu da was eləyim başlayın. Was new brand. خب da burada demədim which it was new brand. Görürsünüz bu it burada yoxdur ki də. Ya I saw a man. My father was talking to him. خب I saw a man A. Bu a man himdə təkrar olubdur. Olar A prim. Həsf elərəm mənə. Çün məf'uldur və insandır hum yazaram. Hum aparıram hara? Qoyam بعد از a man. Olar I saw a man whom my father was talking to. İndi to him deyim burada. Xeyr, himi həsf edəmişəm burada. Yenə hum yazmışam. Bəli, farsıda vardı. Mən مردی رو که پدرم داشت باهاش burada şı gəldi, həman himdə. Sohbət mikərd رو دیدم. میکرد رو دیدم. düzdür. خب پس İngilisdə zamir gəlməyəcəkdir təzəşdən bir seridə. Pəs bu D izafədir və nömrə çıxarlar buna. Buna qəşəng nömrə çıxarlar. Yəni siz kafədə adjective clause işlədəsiniz ki, pronoun içində yoxdur. No pronoun. Hop, nömrəcədə bağlayış işə with pronoun içində olan nömrəcələr ziriş işə. Çox sadə. Çox sadə ha, yəni cüzə qızafətlər.
Governments can pressure on companies or to reduce the amount of Usta səs getdi. Sayıda Səs var. düzenli Səs düzəldi. Çem düzenledi. Düzəldi. Ne koydum aya? Hop. Olmasıca katlasaydı. Government can pressure on companies or even individuals to reduce the amount of wood. Hop. İsmi qeyri-qabilir şumarışda yaşadı. Hala şarkılarda da olub, mənim gözümdən qaçıb daha. Nə mənası? Wood uncountable noun-da. Wood deməli cəngəli koçəkdir. Wood and products. For example, by changing wooden home appliances for wood from wood to recycled materials, comma, from wood at a lower cost could be tempting. Bilmirəm burada mənzuruz nə mənadır. These appliances əgər wooden productdan təbdil recycled materiala, xop bu from wood at a lower cost yəni mənə. From wood at a lower öncəydi körsaq və öncəydi ücüzlü material olsalar from wood at a lower. Elə özüm də bildim oranı biraz iştibah halətini. Əslən hiss edirdim ki, kamilən cümlə o mənada. Burada bir daha tuyar. Pass olsun bu cürsünə ki, by changing wooden home appliances from wood to recycled materials at a lower cost, to a lower cost materials. خب bu lower cost chatting on bura. Wooden to lower cost recycled materials could be tempting. And more taxes should be levied on law. Pis yazmışam birane. Lower cost recycled materials. For example, by changing wooden home appliances from wood to a lower cost recycled materials could be tempting For people. in order to stop using wood, and by leaving more taxes, on raw wood by governments, it can be reinforced. As a result, consumption of raw wood can be expensive. At the same time, access to these materials will be very difficult. Therefore, the role of government in reducing food consumption, wood consumption is not ignorable. There is another argument that blames government. İştibahı buradadır ki, mən bu mən bu yazanda bütün mətni yazmışdım, əvvəl paragrafı yazmışdım. Sonra eslədim bəs ki, bu nəzir deyirlər, agree or disagree deyil.
Kennedy. Elə Evet. ikisini də yazmışam. Halət muvafiq bərayə bu ki government məsuliyyəti deyirlər. Yəni There is another argument that blames governments for allowing their people to become more Elə bir out of topic yazmışsınız da suala cavab verməlisiniz. Instead of well-educated people to writing-i çox qəşəngləşib də. Protect the environment, especially wood consumption. For example, by adding a few pages of environment and home and how to protect it. A lot of information can be passed on to children. Hence, at least the governments can do one of their tasks and bring up وقت فعل جلب دادستان کامل لازم در a new generation. To sum up, there is no doubt that governments have wider cluster of educational projects net result of the educate people and pressure on companies and community to mitigate a wood consumption. Çox gözəldir. In my opinion, to what extent cavab vermişsin? Nə özüm İkisini qatmısan da. Pave the way. Mənim istilahımdır bu. Həmişə işlədərəm. And it will not be a major problem for. Baxın, əgər bu writing-inizin formatını düz yazsaydınız, bu 7.5 writing-idir. Çox gözəldir writing-iniz. Çox gözəldir. Çox söydüm writing-inizi. Bəli, xop, auto formatlarımıza diqqət eləmişsiniz də. Yəni mən sayım. Elə bir ki, bunu bir gündə yazmadım. O əvvəl mətnin kontrastını yazmışdım ki, yəni o fikir versə disagree yazmışdım, sonra agree eləmişim. Əsaslədim bu opiniondur, tez çördüm ona, daha ikinci mətndə müvafiq bir reason yazın, yəni agree, disagree ilə haləti ilə istədim ki, bir dənə reason, ikinci reason yazın. Hayır, ikisinin arasında ciriyle abi, siz görün də. Sonra? İkisinin arasında ciriyle abi, siz. Xop, hala. İşgal nədir? 5 dəqiqə vaxtımızda bu birisini də tez baxaq. Throughout the world by growing, xop, bu nədir? To what extent do you agree? Bunu da elə o cüs yazmışsınız? Yox, da bunu da eləməm. Xop. Fəqət on the other hand yapacağım. It is increasing. Some people think that it is due to the problem such as the growing number of fast food. Others believe that parents are to blame for not looking after the. Mən fast fooduna şədidən müxalif idim, şədidən və müxalifəm də indi də. Bəli, xop, fast food restoran açıram. Açırsınız da? Arı. İndi bu necə təşviq eləyək də, writing lazım mahiyyətində hər. Usta, mən özüm siqardan xoşum gəlməz, amma siqar çaxnası vurmaq arzumdur. Baxın, siqar çaxnası mafiyadır, çox gözəl işdir ittifaqən. Xətərnaş oldular da. Mən şədidən xoşum gəlir, şədidən. Vəli, bir daha söz desəm şayad inanmayasınız. Geçən həftə də Doşənbədən Büyünəcən şayad 10 nəf çəkməmişəm. Mən koldan çəkmərəm məliş. Siz siqardənsiz. Mən şədidən mən nahardan sonra bir bəstə siqar çəkərdim. Nahardan sonra, səhər ötün. Saat məsələn 4-dən 5-dən o özü gecə yatıncan bir qutu qutarardı. Səhərimin də siqar əlimdə olaydı. Çünki şədidən siqar, şədidən. Bəli, xop, bir daha təslim tutdum geçən həftə Doşənbə və gəldim Cümiyəcan ki çəkməmişdim. Doşənbədən Cümiyəcan, bir nəxtə çəkmədim. O qədər fişar gəldi bilə mən, əyəqlarım məsələn 2 bərabər olmuşdu əndazədə. Qan ki şədidən oksijeni çoxalıb basır əndamlara. Şədidən xətərnaşdır da, çox xətərnaşdır. Bəli, xop, çəkmədim. Cümə də qonaq idik Bağdazadda filan. Uşaqlardan aldım. Ya 2 nəx çəkdim, ya 3 nəx, ondan çox çəkmədim. Tabii ki, dünən şənbə çəkməmişəm. Dünən gecə niyə? Dünən gecə maşına sürdüm, yuxum gəldi. 2 nəx, 3 nəx gecə çəkdim fəqət. İndiyəcən də ki, xop, gedibdir, gecə şahid bir nəx çəkəm, çəkməyəcəm.
Yəni şədiddən uzatmışam, çox şədid. Gedim tərk edeyim, bəli olmur. Asib verir biləmə. Çox əziyyət eləyirik. Yavaş-yavaş bu cür cut down edək. Throughout the world, by growing industry and technology demanding for fast foods skyrocketing, especially for developed countries. In developed countries, mən yazaram. Subsequently, the number of children who faced obesity are the number of children is are there. A number of the number of yadınızda qalsın. Bir dənə a number of varımızdır. Bir dənə the number of varımızdır. A number of məsələn students are deyərsiniz. Bəli, the number of students is deyərsiniz. Niyə? Students. İlləti budur ki, vaxtı deyirsiniz ki, a number of, yəni tədadı, yəni some. Some of the students are. Vaxtı deyirsiniz the number of, yəni tədadı danış amuzan هست 28 nəfər. Sonra gəl biz a number qoyaq da burada. A number of, çünki biz burada نه تعداد بچه هایی که با obesity مواجه میشند is blustering در حال افزایشه. While some blame parents about their children's diet, others believe chain fast food shops bring this problem. In this case, I strongly believe junk food companies have more impact on people's diet. Besides, parents should not be careless about their children's food behavior. Food behavior nə? Adəti qəzayını eləyənmədi bu sözü. Eating behaviors. Plus 7'de introduction'uz alidir. On the one hand, some people tend to agree with this view. That children become fat by allowing their parents to eat. By allowing, yəni uşaqlar icazə verirlər dədə-nənələrinə. Salty. Parents. Become fat. Yeah. Having. By allowing their parents, children become fat by allowing their parents to eat salty and fatty food. Gələt. Tozih verin. Siz uşaqlar sağ olurlar. Təvəssüt bu ki, icazə verirlər dədə-nənələrinə ki, salty və dədə-nənələr yemiş uşaqlar yeyirlər. By having their parents' permission. با داشتن اجازه از پدر و مادرشان to eat salty and fatty food. Bildiniz nə mənədir? Siz deyirsiniz uşaqlar sağ olurlar təvəssüt icazə dadən به پدرشون. اجازه گرفتن دادن də ki. Uşaqlar icazə vermirlər, uşaqlar icazələr vardı. By having their parents' permission to eat. That is true. Good eating habits begin. That is true. It is true that. Çıxmadı, gördün, getmədi. It is true that good eating habits begin early in life, long before children start to visit fast food outlets. However, by growing economy, parents, economy parents by growing economy, parents have less time to prepare imlası gələtdə. Prepare for themselves or their children. As a result, parents tempting to buy takeaway food, which is unhealthy. Children complete the cycle by
complete the cycle by following their parents and then bringing obesity disaster for community. On the other hand, some demographics of society blame the fact that we are surrounded by shops selling unhealthy fatty foods. For example, supermarkets colored British Yunan by chips and salty puffed corn, puffed نمی‌نده puffed corn or creamy and bilmirəm pufək vaqən nəmənadır Türkdə də bilmirəm zəhləm gedər full of sugar sweets which are breathtaking for children and that is hard to stay away from those. There is another factor that these unhealthy foods offer at a low price. As a result, for the 21st century, همیشه اعداد ترتیبی دینن جلاله. For the 21st century, people who do not have time and never cook. Orada who they do not vurmuşam. They orada qələtdir. Who do not have. Bəli, qələt. Cooked meal for themselves. Junk foods are the main dishes without any replacement in the close future. To sum up why some people argue that parents are responsible for their children's malnutrition, I strongly believe that parents in developed countries, especially in developed yazında, parents especially in developed, çünkü o bir de vardılar da, especially in developed countries, have no choice. Instead, companies can change their food ingredient to compensate food gap in the developed countries. Mən buna 7.5 verirəm islah eləsəm. Vaqəən çox gözəl və pul muhtəva writing. Alan yazdım ya, cələsədən qabaq yazdım. Kopya bərdarınız yoxdur. Yox, kopya yox idi. Təbrik edirəm biləsə. Vaqəən təbrik edirəm. Alidir. Bunu bir zərrədə bundan qəvitər eləyə bilərik. Gəlincə isə yadıma salın. Qab 2 dənə nöqtə deyim onun üstündəsin. Writinginiz bundan da qəvitər olsun. Hətmən yadıma salın. Heç ustalar lazım. İradətməndəm. Mersi. Mənə görə əmriz olmasa mən tez bizlərə xudahafizlik edeyim. Çox şahsım ibandı. Sağ olasın. Haydi. Mersi. Xudahafız.